İranın prezidenti reisi dünən Paşinyanla danışıb və deməli mən İqbal bəy təxminən belə bir fikir səsləndirib. İran üçün regionda geosiyasi dəyişikliklər qəbul edilməzdir, həm də Zəngəzur dəhlizinin açılması ilə bağlı danışıb və orada da bildirib ki, yəni bizim iradəmizdən kənarda orada hansısa bir sərhəd məsələsi, yəni ona biz yol verməyəcəyik. Belə bir açıqlamada təxminən, yəni böyük bir materialdır, hər halda qısaq açıqlaması odur ki, yəni hansı Zəngəzur dəhlizi, nə sərhəd, nə filan. Yəni İran varsa bu işlər orada mümkün olmayacaq. Bunu artıq neçənci dəfədir? Düzdür. İran varsa bu işlər olmayacaq. Biz də İranın olmaması üçün çalışmalıyıq və İran olmamalıdır. Çünki İranda xalqların haqlarına girilir və orada 45 milyona, 40 milyondan yuxarı Azərbaycan türkləri var ki, 1828-ci ildən bu yana dəfələrlə ayağa qalxıblar, milli haqlarını almaq istəyiblər, ala bilməyiblər. İran rejimi onları əzib, 10 minlərlə insanımız öldürülüb, 100 minlərlə insanımız cəlayı vətən olub, milyondan yuxarı insanımız bugün mühacir həyatı yaşayır. Düz deyir, biz də çalışmalıyıq, o bizə işarə verir ki, nə etmək lazımdır. Əslində, güneydəkilərində, quzeydəkilərində, dünyaya səpələnmiş Azərbaycanlarında bir vəzifəsi var ki, milli haqqımızı alaq, milli haqqımızı alandan sonra Zəngəzur dəhlizi də olacaq, Güney Azərbaycanda birləşəcək, başqası da. Hə, yox, İran imperializmi olacaqsa, bütün vəclə, gücü ilə çalışacaq ki, həm çərdə bizə problem yaratsın, həm güneydə problem yaratsın, həm quzeydə yaratsın, həm də dünyada və geopolitikdə. Asan məsələdə milə İqbal bəy, milli haqqımızı alaq deyirsiniz. Hə, milli haqqımızı almaq o qədər də çətin məsələ olmayacaq. Yetər ki, biz bu istiqamətdə sistemli, ardıcıl fəaliyyət göstərək. Dünya dəyişəcək, oradakı 40 milyonun qarşısını almaq elə də rahat məsələ deyil. Sizin efirdən xatirinizdədirsə, müharibədən əvvəl, 2020-ci il müharibəsindən əvvəl biz Qarabağı mütləq alacaq deyirdim və Rusdan da qorxmaq lazım deyil, Ermənidən də qorxmaq lazım deyil. Eyni sualı, retorik sualı vermişdiniz mənə ki, bu qədər mi sizcə asandı Qarabağı almaq? Demişdim, bəli, bu qədər asandı və Güneyin məsələsi də düşündüyümüz qədər də, qorxduğumuz qədər də çətin məsələ deyil. Çünki orada milli kimliyi uğrunda savaşan, döyüşən minlərlə insanımız var, 10 minlərlə, 100 minlərlə, milyonlarla insanımız var. Hə, yanlışlıqlarımız var, səhvlərimiz var, Quzeylə irtibatları və əlaqələri o qədər dərin deyil. Biz çoxlarına heç, mən məsələn tutaq ki, ictimai siyasi statusu olan adam kimi, bir partiya sədri kimi və mütəmadi Güney məsələsi ilə bağlı danışan adam kimi birbaşa əlaqələrim olmayıb, tanımıram. Amma Güneyimizin problemləri nədədir əslində? Güneyimizdə milli kimliyi uğrunda savaşan 40 milyona qədər insanımız var. Hər birinin içində Azərbaycan var. Soruşsan ki, sən hansı dildə danışırsan, Azəri dilində mi deyəcək, Azəri nə mənədir deyir, mən türkü danışıram. Yəni, milli kimliklərini tanıyırlar. Onlar milli kimliyi uğrunda savaşda olublar və bir əsrdə 3 dəfə istər Səttərxanda, istər Xiyabanda, istər Pişəvəli dönəmində ayağa qalxıblar. Hər birində bir səbəblər ortaya qoyularaq bu milli azadlıq hərəkatı boğulub. Qruplara çox bölünüblər və İran bu qruplara bölünməni özü təşkil edir. Əziz Güneylilər, biz bugün ideoloji savaş aparmırıq. Biz bugün sağ, sol, firqə, tudəçilər, firqəçilər və yaxud da federasiyonçular, konfederasiyonçular və s. kimi qruplara bölünməməliyik. Bugün hamının bircə qrupu var. İstiqlal cəhpəsi. Hər kəs İstiqlal cəhpəsində birləşməlidir. Və bugün hakimiyyətə gələn yox, partiyalar yox, bugün hezb vaxtıdır, partiya vaxtı deyil. Bugün cəhpədə, istiqlal cəhpəsində birləşmək vaxtıdır. İnşallah, Güney Azərbaycan azad olandan sonra hakimiyyət uğrunda savaşda nə qədər istəsəniz partiyalar, nə qədər istəsəniz qruplar yaradarsınız. Amma olmayan vətənin partiyası olmur. Olmayan vətənin istiqlal cəhpəsi olur. Olmayan vətənin müstəqillik savaşı, bağımsızlıq savaşı olur. Ayağa qalxırlar, bağımsızlığını, millətin istiqlalını, millətinin azadlığını əldə edirlər, ondan sonra partiya qururlar, ondan sonra qruplara bölünürlər, ondan sonra liderlər ortaya çıxır, ondan sonra liderlər savaşır. Bugün sizin Kərim Boksir kimi, Abbas Lisani kimi orada canı ilə, qanı ilə döyüşən insanlarınız var. Çox təəssüf ki, mən onları şəxsən tanımıram. Amma çox istərdim ki, tanıyım onları da. Amma
Onlar da onlarla sizin benim adını saymadığım gruplar var. Niye hamınız bir araya gelmişsiniz? Nedir? Milli liderlik anlayışı yoktu orada. Olsanız da bir şey edebilmeyeceksiniz. İstiklal yoksa, azatlık yoksa, Güney'in azatlığı elde edilmiyorsa o liderlerin uzak başı Fars'ın ipine gidecek. Fars'ın dar ağacına gidecek daha tez isimdi, daha birinci addı. Adını listenin başına yazırsınız. Ben deyirəm ki, evvelce istiqlaliyyətimizi elde edelim, sonra liderler olun. O ipe gitmek uğrunda savaşmayın. İstiqlala gitmek uğrunda hamı bir yerde savaşsın. Bugün her biriniz, bütün oxırda gruplar, gruhların hamısı bir araya gelmeyi bacarmalıdır. Azerbaycan adına, istiqlal adına bir araya gelmeyi bacarmalıdır. Bunun başka yolu yoxdur. Biz başka cür azadlığımızı elde edebilmeyeceğiz. O Fars'ın siyasetidir. Birimizi Tuğda çeliyip, birimizi Firqa çeliyip, birimizi Səttarxan çeliyip, birimizi Xiyabançı. Hamısı sevirik, hamısı bizimdir. Lakin bugün bir cəbhəmiz var. İstiqlal cəbhəsi. Bugün orada birləşməliyik. Millətimiz, Güney Azərbaycanımız istiqlalını əldə edəndən sonra firqələr yaranacaq, hezblər yaranacaq, ideolojilər çıxacaq ortalığa. Sağ ideolojide olmaq istəyən, solda olmaq istəyən, mərkəzdə olmaq istəyən, millətçi olmaq istəyən, mühafizəkar olmaq istəyən kim nə istəyir? Partiyasını yaradar və partiyası hakimiyyət uğrunda mübarizə aparar. Amma olmayan bir məmləkətin, istiqlalını əldə edə bilməyən bir məmləkətin sağı, solu, mərkəzçisi, tuğdəçisi, firqəçisi olmur əziz güneylilər. Birləşməlisiniz. Ben müraciət edirəm. Kərim bəyə də, Abbas bəyə də, Yusuf bəyə də, Cavanşir bəyə də, başqa bəylərin hamısına da, adlarını çəkmədiyim bəylərin hamısına da. Lütfen birleşin, istiqlal cəbhəsində birleşin, millet için birleşin, bütün bu grupların hamısını toplayın bir araya. Qoyun birleşsinler, hamısı istiqlal cəbhəsində olsunlar. Ne olsun ki bizler sizlerin adınızı, isminizi oradan buradan duyuruq, şəxsən sizleri tanımırıq. Ama gün o gün olsun ki siz Güney'in azadlığına qovuşasınız, biz de buradan canımızla, qanımızla sizlə bir yerde olaq. Biz sizleri de şahsen tanıyalım. Ama bugün sizin göreviniz odur. 1988-ci ilde Azerbaycan'da istiqlal savaşına millet ayağa kalktı. Firqeler yaranmadı. Yalnız firqeler 91-ci ilde, dikkat edin tarixi, 1991-ci ilin 18 oktyabrında Azerbaycan'ın müstəqilliyi elan olandan sonra partiyalar yaranmaya başladı. Çünkü Azerbaycan artık müstəqiliydi. Onda partiyalar yaranabilir. Müstəqilliyinizi elde edin. Buyurun yaradın partiyalar. O grupların hamısını ləğv edin. Gruplar bizim işimizi ləngidir. Gruplar bizim Fars şovinizminin orada Azerbaycanlıların, Azerbaycan türklərinin başına oyun açmaq için köməkçi vasitədir. Ben belə başa düşünüm, lider problemler var. Lider problemleri yoxdur. Orada ilə her biri liderdir. Orada problem gruplardır. Çox sayılı gruplar var. Düzdür, bu represiyadan, bu Fars rejiminin insanların çoxluğun bir araya yığılma imkanlarının məhdud olmasına göre bölünüb parçalanıb gruplara yığışıblar. Ama hesab edirəm, bugün texnologiyanın imkanları var, bugün texnikanın imkanları var. Onları artık bir araya getirməyin, bir yerde olmağın zamanıdır. Mən də sizə güneydən olan tələbləri və güneydə olan prosesləri duyan adam kimi bir quzeyli qardaşınız kimi müraciət edirəm ki, bütün qrupların hamısını istiqlal cəbhəsində birləşdirin. İstiqlalımız tək şərtimizdir. Dünən, sağa gün, 10 il əvvəl, 5 il əvvəl federasyon, konfederasyon ideyaları var idisə, bugün onların heç bir aktual deyil. Bugün tək şuar istiqlal cəbhəsidir. Tək şuar istiqlaldır. Tək şuar Güney Azərbaycanın müstəqilliyidir və orada Güney Azərbaycanın haqqını almaqdır. Çox təəssüflər ki, bəzən quzeydə olan dostlarımız da Güney Azərbaycanın müstəqilliyindən danışan kimi Azərbaycanda olan etnik milli qruplar barədə danışırlar. Dostlar, etnik milli qruplarla Güney Azərbaycanın halı başqadır. Biz Azərbaycan olaraq bölünmüşük. 1813-cü ildə, 1828-ci ildə bizi parçalayıblar, İranla Rusya bizi öz arasında bölünüb. Azərbaycanda yaşayan etnik milli konfliktlar vasitəsində Azərbaycanı idarə etmək istəyən dövlətlər anlasın ki, buradakı etnik milli qrupların heç biri parçalanmayıb. Onlar Azərbaycanın içində ilə Azərbaycanla birdilər. Birinci Qarabağ savaşı, ikinci Qarabağ savaşı, bir daha Azərbaycan Türkiyə ilə talışının
Kürdüyle ləzicisinin, avarıyla sahurunun, qırızıyla tatının, Yahudisiyle Ukraynalının bir olduğunu bir daha gösterdi. Bir daha gösterdi ki bu halkları kim sayıra bilmez. Ona göre buradakilerin hakları meselesini onun Rusya ve İran mütamadı olarak kabardır. Kabardır ki güya buranın da bu etnik konflikt meseleleri var. Burada böyle bir şey yoktu. Burada olan etnikler parçalanmayıp. Burada olan Udini kim parçalayıp ki? Qəbələdə bir grup da yaşayır. Ama sen benim güneyimle kuzeyimi ayırmışsan, Araz adlı bir dert atmışsan ortasına. 1828 yılından bu yana o taraf, bu taraf illerdi buna edebiyatında, tarihinde, manısında, şehrinde, musikisinde ve meydanlarında yaşadır. Kimiydi Səttərxan 5-11. ildə? Kimiydi Şeyh Xiyabani 18-20. ildə? Kimiydi Pişəvəri 45-46. ildə Güney Azərbaycandan mübarizə aparan? Niye kalkırdılar ayağa? Niye Güneyin müstəqilliyini istəyirdilər? Neydi o müstəqillik? Niye burada Süleyman Üstən Təbrizim, Təbrizim, Gözəl Təbrizim yazırdı? Niye 57. ildə Bəxtiyar Vahabzadə Gülüstən yazırdı, biri baran dedi, biri xər dedi, böyüklər deyə bizi bir şehir yazırdı. Bugün niyə Təbrizin küçələri dolanmadılar mahnılarımızda həsrət simvolu kimi səslənir. Və bugün artıq Azərbaycanın hər yerində kateqoriyasından asılı olmayaraq, kimliyindən asılı olmayaraq, hər kəs bütöv Azərbaycandan danışacaq. Dindarlarımız içərisində çox təəssüflər olsun ki, imanlı, inamlı insanlarımızın içərisində İran çox meyil etməyə çalışır və bu istiqamətdə çalışır ki, bizi vursun və İranın mənafələrini bu istiqamətdən qorumağa çalışsın. Allaha şükür, Allaha həmd olsun ki, dindarlarımız içərisində, imanlı insanlarımız içərisində bu dünyanın gərdişini və həm də fars şovinizminin din adı ilə, məzhəb, təriqət adı ilə, insanların imanı ilə, inamı ilə, əlbeyt sevgisi ilə nə qədər ikrah doğuran bir siyasət apardığının artıq fərqindədirlər. Yavaş-yavaş dindarlarımız öz mövqeyini qoymağa başlayır. Bu məhərrəmlikdə baş verənlər, həm də qaraqlarla o səfirliyə... Bəli, məhz o idi. Məhz onun göstəricisi idi ki, Azərbaycanda dinin saatları daha qumda qurulmur. Dinin saatları Azərbaycanda qurulur artıq və qurulacaq dindarlarımızla yavaş-yavaş bu istiqamətdə artıq efirlərə çıxıb danışmalıdır və yenə deyirəm, inanclı, inamlı, imanlı insanlarımıza deməlidir ki, sizin dinə, inama, imana, əhl-i beytə olan sevginiz heç bir İranla, fars şovinizmi ilə bağlı olan məsələ deyil və inşallah bütün bunlar hamısı olacaq. Ona görə bir daha güneydəki bütün qrupları, özəlliklə adları cəmiyyət üçün, güneylilər üçün xüsusilə əziz olan Kərim bəyə, Abbas bəyə, Yusif bəyə, başqa bəylərə müraciət edirəm. Bu birliyi saxlamaq üçün əlinizdən nə gəlir edin? Böyüklük bir ocaqdır. Ortada yanırsan, hamı sənin istiliyinə qızınır. Sən də o istilikdən pay götürmək istəyəndə böyük olmursan. Gərək yanasan, sənin istinə qızına var. Şam kimi yanın, ocaq kimi yanın, hamı sizin istinizə, istiqralın istiliyinə, Güney Azərbaycanın azadlığının istiliyinə qoyun hər kəs yığışsın. Aydındır. Əziz tamaşaçılar, baxın, bizi izləyən haradasa minə yaxın tamaşaçı var. Lütfən bəyənmələrinizi artırın. Həm də əlimizdə ekskluziv bir, maraqlı bir, deməli, meyxana deyəkmi buna? Meyxana tipində bir, o janrda bir maraqlı bir çağırış var. Təbrizi almaq çağırışı var. Düşünürəm ki, rəislərə, nə bilim ruhanilərə, nə bilim xomneynilərə ən yaxşı cavab həm də ortada var mı bizim əlimizin altında hazırdır mı? Hazırdırsa düşünürəm ki, hər kəs həm də bunu elə bax bu saatdan paylaşıda bilər. Çünki bu Laf TV-nin efirində ekskluziv səslənəcək və biz gəlirik Təbrizi almağadır. Gəlsin. Gəlsin və siz bunu paylaşın, əziz tamaşaçılar. 4 dəqiqədə belə vaxtınızı biz alacaq. Dinləyin və oradakı reallıqları görün, eşidin və paylaşın. Buyurun. Su ile dua yürüdüler, araziye indiler, su ile dua yürüdüler, ben seninle ayrı.
çiçeğim, her dalım hovoz kurdumun gücü sayesinde. Yine vatanla birleşecek Karadağım, hovoz kurdumun gücü sayesinde. Yine vatanla birleşecek Karadağım. Torpağımızı biz gelirik almağa, biz gelirik almağa. Bizim bir Tebriz gelirik almağa, biz gelirik almağa. Torpağımızı biz gelirik almağa, biz gelirik almağa. Bizim bir Tebriz gelirik almağa, biz gelirik almağa. Unutmadığı ismini Settar Hanım, hıyabanını böyle açsanın. Şeberinin deyim cesaretinden, hamısı fəhri yolu Azerbaycanın. Şeberinin deyim cesaretinden, hamısı fəhri yolu Azerbaycanın. Torpağımızı biz gelirik almağa, biz gelirik almağa. Bizim bir Tebriz gelirik almağa, biz gelirik almağa. Torpağımızı biz gelirik almağa, biz gelirik almağa. Bizim bir Tebriz gelirik almağa, biz gelirik almağa. Tamaşaçılar, maraqlı bir deməli meyxanaydı. Torpağımızı biz gəlirik almağa. Mən düşünürəm ki, rəisi ən yaxşı cavab həm də budur. Əslində, əgər artıq musiqidən, şeirdən, həm də meyxanaya keçirsə, bayaq dediyimin təsdiqidir. Azərbaycanın bütün spektrında olanlar, bütün sosial qruplardan olanlar artıq Güney və Quzey məsələsində, bütün Azərbaycan məsələsində vahid düşüncəyə malikdir və bu düşüncənin qarşısını heç kim ala bilməz və rəisiyə də ən böyük cavab odur və hesab edirəm ki, mütləq və mütləq biz Güneydə baş verən proseslərin ciddiliyinin şahidi olacağıq və Güneyin istiqlalı bizim gözümüz qarşısında olacaq.